kanalımıza müraciət edən Goranboy rayon Xoylu kənd sakinləri yaşadıkları ərazidə su problemi olduğunu bildirirlər. Belə ki, suvarma üçün istifadə etdikləri suyun digər kənd ərazisindən gəlməsi həm suyun gəlmə zamanını gecikdirir, həm də su torpağı hopduğu üçün azalır. Məhz bu səbəbdən vətəndaşlar suvarma üçün pul ödəmək məcburiyyətində qaldıqlarını, əks halda əkin sahələrinin susuzluqdan quruduğunu qeyd edirlər. Təfərrüatlar video reportajda. Çınara 1986-cı ildə ailə quran isə həmişəm. Ay yarımından qabaq müraciət elədim. Bələdiyə yox, Tofiqə şifaya olaraq müraciət elədim. Həmən yolu hamı gedir, bütün tras boydu. Qaradağlıq yoluna, düz ferma yoluna qədər. O çınarın yarpağı töküldü, saraldı. Heç kimdə köməklə, heç kimdə eşitmirlər. Və susuzluqdan əmələ gəldi. Bəli, su yandı. Yarpaq, indi burada efirdə var. Yarpaq tökülür, göstərəcəm, efirə gedəcək. Təzdən müraciət eləndən sonra Melarasiya Nazirinə öz adımla, öz familiyamla, saxtalıqla iş yoxdur. Bu demokratiya sözü düz deməliyik. Bizim sağ olsun Melarasiya Nazirinə qaynaq xətti bizə köməkli elədi, oradan bura təpindilər. Bunlar məcbur oldu, bizə su verdi, çınarım sudan, bəladan qutardı. Yolun sağı da sulandı, solda sulandı, bir də şahidlərin görünə qurban olum. Şahidlərin də, mən o işə baxıram, o yaşırlaşdı, mən düzüb qoşuram, o işi görən oğlan da atası, anası rəhmət. İndi sistem şəkildə o suvarmaya baxıram. Dedim, bunu pul nə qədər yer, mən ödeyim də 5 manat, 10 manat, 20 manat. Sonra sulayandan sonra pul dəvət elədim, almadılar ki, yox. Da biz da Bakı suyu verəndən sonra bunlar məndən rüşvət pul ala bilməz axı. Yəni, xahiş eləm ki, bizim ərazi böyükdür. Biz çerez mollavazdı, bizim təsərrüfata su apara bilmirik. Mollavazda dədə baba arxımız olub. Vayerni gölünə dolurdu. Burada hərbi hissəsi var. Bilmirəm də yağın nömrəsi yadımdan çıxıb. O arx bərf olunsun. Biz çerez mollavazı suya aparıb təsərrüfata çıxarda bilmirik. Bir də şikayətim odur ki, mən Goranboy icra hakimiyyətinə ünvanladığım, yəni bax bu ərizə əsasında 45 hektar ərazimizə iki artisan palojudur. Təsdiqlənib, sənətim oradadır, bu çelikopiyasıdır. O arxımızı devlət səviyyəsində, Melarasiya su təsərrüfatından xahiş eləm ki, dəmir borularına mı, nə ilə mi, bizim suyu rəmədən gedirdən həmən əraziyə, yerdə batır. 10 gün geçsə su yerə batır. Onun dəmir borularına mı, şuralar, müasir devirdə, hər şeyimizdə var. Sahələrə geri çıxa bilmir. Çıxa bilmir. İstəyirsən kürək çayını qoya, orada batır. Mümkün deyil. Ona görə çerez mollavazda aparırlar. Mollavazın içinə girirsən, gecə susulursan. Biri belə kəsir, biri belə kəsir. Orada da anamız, bacımızdır, qardaşımız, bacımız. Deyirə qardaş, mənim əhləmdə nə gəçsən? Vura da bilər adamı, öldürə də bilər. Nə bilsin su axıtsan, yoxsa oğurursan, banditsən. Bir də buna həyatiyanın içindən keçir. Arx cəmaatı məhləsi içindən gedir. İniş illəri mən su aldım, oradan apardım, getdim müraciət eləyəm icra hakimiyyətinə, bax bu, həmən bu icra hakimiyyətinə, Allah köməkdə olsun. Suyu özümüz axıtdıq, özümüz suladıq, 30 manatda cabirə pul verdim, 1 hektar 31 sot yerdi. Suvarmaya verdim, daha 30 manat alır hektarına, 25 manat alır. O da məndən 30 manat pul aldı, mən asosiasiyanın 3-cü nümayəndəsiyəm, asosiasiyanı mən yaratmışam, mən kimdə oğlanlar yaradıb. Bunlar özləri üçün keftə damaqdadır, özləri üçün nə istəyir eləyir. Su da deyəndə deyir, yoxumdur. Və yaxşı yoxdur, Melarasiya Nazirinə zəng eləndən sonra nə yaxşı su gəldi, ağaçlarımız içdi. Kürək çayından götürən su, Mollavazının dədə-baba arxından geçsə, dəmir durbayla mı, kanalla mı, bizim suyu bir var 10 dəqiqə gedir, bir də var 6 su ancaq gedir, çıxır, əmədə batır. Torpaqlar doyar ki, su? Hə, doyar, bıraxmır, nə qədər, seyli qoy kürəçəni getir, Mollavazda şeyə çıxmır, orada Vayerni gölü var, hərbi göldür. O dolandan sonra da suyu bizə verirlər. Bax, bəlamız budur. Ona da kömək eləsinlər, lazımdır, laf, bax, 45 adam ailəsindən, bax, yığın bir avtobus adam aparım Bakıya. Hamı da şikayətçidir ki, qardaş, biz əkə bilmirik. Suyu yerimizi vermişik Semişka əkənlərə. 300 manata, 400 manata, 200 manata. Onlar necə sürür, yaxşı? Onlar onlarındır. Hansı dəqiqə desən, şüt gedir. Amma bəlkə bunlar ona sıxırlar ki, sizi bu şəkildə ki, məcbur edirlər ki... İndi bəlkə də monopoliyadır, bəlkə monopoliyadır, bəlkə nəsə bir bəladır.
Mən 1 hektar, 2 hektar yerim, 1 hektar 31 sot yerim var. Mənim qardalım 4 il bunağa bax şəxsən yandı. Bax bu asosiyada yandırdı. Böyrümdə çəmişkə belə-belə idi. Bax vicdanım haqq deyirəm. 64 yaşım var, 57-ci iləm. Dedi məni döy çəmişkə. Hey qardalı. Qardalım kül oldu. Həm asosiyadan yaradan mənəm. Mən 3-cü adamam. İndi görmə belə ləyəqəsin yanaşan başqasına nə eləyir. Ona görə bu bütün qardalı olan arpa olan, taxıl olan təsərrüfat yanır, çəmişkə inkişaf eləyir, nə yonca su verirlər, lafı lazım gedə çəkiliş eləyək, yonca sahələrimiz cəmatın mal heyvanla dolanır. Sən çəmişkə ilə dolanmır ki, qadına? Layiqəsiz yanaşırlar deyən, yani, hamı disinir. Mən 1 hektar arpa əkdim. Ölənlərimin coraqqı, balamızdan sonra 1 hektar arpadan mayam çıxmadı, yandırdı, kül elədi. Kül elədi, arpam da kül elədi. Arpa noyabrda səpilir də, noyabr, oktyabr, sentyabr. Yanvarda mən arpa sulayanda məhsul verər, heç vaxt verməz. Yanvarda göy suyu verirlər, fevralda göy suyu verir. Ona da belə şey yaransınlar, qardaş. Kəndimizin ərazisində, öz pay torpağımda 2 hektar sahədə qaradar əymişdim. Ən yüksək elit toxum alıb əymişdim, kilosu 10 manatdan. Yeri arat elətdirdim, səpdirdim. Nə lazımsa kultivasiyasını çəkdirdim, bütün agrotexniki qaydalara riayət elədim. Axırdan axıra mənim suyumu vermədilər sulamağa. Xəllub Cabir, asosiasiyanın sədri Xəllub Cabir su vermədi sulayam. Yerim yandı, dəfələrlə zəng eləməyimə baxmayaraq, nə xoyurikən icra nümayəndəsi telefonu götürdü, nə o götürdü, Kərəmboy rayonuna müraciət elədim. Respublika Su Melorasiya Səhmdar Cəmiyyətinə qaynar xəttə zəng elədiyim. Bugünkü gündə də bir dənə gəlib mənlə soruşan olmadı ki, bu niyə belə oldu, bu niyə yandı. Mən 1000 manatdan çox xərc çəkmişəm. Yoldaşım pensiyası, mən pensiyası, ürək-ciyər xəstəsiyəm, 68 yaşın içindəyəm. İmkanım yoxdur. Kredit götürüb sahəymişik. Hər şey bir tərəfə. Dövlət bana verdiyi o yardımdan, subsidiyadan 240 manata kimi subsidiya kübrə verib, o kübrə də getdi. Mən özümü tuturam elə Respublikamızın rəhbərinə, baxıram televizorda izləyirəm həmişə, hər yerdə su melorasiya işlərinə diqqət yetirirlər. Artesianlar qazılır, pullar ayrılır. Baxıram özüm də fərəhlənirəm ki, gör bizim Respublikada necə işlər gedir. Ancaq bizim bu kənddə, bizim bu rayonda yiyəsizlikdir. Ötəsindən gələn yoxdur, şikayətə baxan yoxdur. Mən bezmişəm. Xahiş edirəm, köməkli göstərim. Mən gələn bu icra nümayəndəsi eləmişəm. Xoyli kənd icra nümayəndəsi eləmişəm. Respublikanın Su Melorasiya Təsərrüfat Nazirliyi o idarəsinin qaynar xəttinə zəng eləmişəm, müraciət eləmişəm. Dəfələrlə Xəllub Cabirə müraciət eləmişəm. Su bölümündən mənim yanımdan 10 kilometr o tərəfdə Günəbaxan sahələrini sulayıblar, mənə su verməyiblər. Mən əvvəldən bilsəydim, bir də səhvə yol verdim. Mən də o mafiya, monopoliya qoşulardım, mən də Günəbaxana gəldim. Qardalı əkdiyimə görə mənim yerim yandı. Mən üzümü tuturam, əlaqədar təşkilatlardan kömək istəyirəm, yardım istəyirəm. Bu gələcəkdə də belə təkrar olunacaqsa, mən heç nə bilmirəm. Mən imtina edirəm. Nə dövlətin asosiasiya verdiyi subsidiyadan istifadə edəcəm, nə heç nədən. Xahiş edirəm, tədbir görürsün, bunu qiymətləndirsinlər, əlaqədar təşkilatlar, maraqlansınlar. Mən üzümü tuturam elə birinci Kənd Təsərrüfatı Nazirinə, Ədliyyə Nazirinə, Respublika Daxili İşləri Nazirinə, Respublika Prokurorun üzümü tutub deyirəm ki, bu tarifləri hardan əmələ gətirirlər? 1 hektara 25 manat, 30 manat, 50 manat cəmatdan pul alırlar suya. Bu harda var? Belə şey sırada görmüyübdür. Xahiş edirəm, gəlin tədbir görün. Bu davam elə-elə gedir. Bunlar özləri əkirlər, özləri becərlər. Kim Günəbaxanı? Xəllub Cabir. Suyu satan da oldu, əkdirən də oldu, becərdirən də oldu. Əhaliyə satır, əhaliyə... Su bizdə xoyulda su bir biznesdir. Cəmatı su ilə sındırırlar. Bu suyu satır, su satır elə həmən bu kəndin sakinlərinə, yüksək qiymətə. Tarif yoxdur, bu bir yerdə... Belə deyək də, kanalınızdan gələn suyu ki, suvarasız siz, onlar hansı kəndlərə satılır, təxmin var, dəqiqliyi ilə bilirsiniz? O su satılır, elə bizim Xoyri kəndində, Nizami kəndinə,
dermanlar kendine. Hələ addadırlar suyu Samux rayonu ərazisində satırlar. Mən deyərdim ki, rayon bu yaradılmış suya baxanların bu təşkilata onlar girə bilmir. Bunlar heç kimə tabi olmurlar. Özləri özlərinə bir təşkilatdır. Rayon su mineralistiyası da bunlara girə bilmir. Heç kim bunların içinə qarışa bilmir. Cabir Xəlilov asosiasiyanın başında durur. Cavadxan asosiasiyasıdır, belə adlanır. O da heç kimi saymır, heç kimi də tabi olmur. Mən asıq deyim sən. Elə özəlləşdirib, külə çayını özəlləşdiribdir. Mən bilsəydim ki, burada belə olacaqdı. Mən gedərdim şəxsən İmişlidə, Beyləqanda pambıq sahəsi, 50 hektar pambıq sahəsi əkərdim. Elə suya xərclədim, orada suya verərdim, 50 hektar xeyirdə görərdim, dövlətə də pambıq məhsulu satardım. Mən burada niyə özümü yandırıram? Gələcəkdə Allah qoysa mən geri veriləcəm. Elə subsidiya dövlət mənə verir, qoca məsul dövlətə mən bir borcumu verim, məhsulu verim, xeyir verim dövlətimə. Mən bunu istəyərdim eləyəm, burada eləyə bilmirəm, yoxdur. Ömür boyu təsərrüfatçı olmuşam mən. Şikayətimiz odur ki, biz məhəlləni sulaya bilmirik, baxımıza su vura bilmirik. Qaynar xəttə yığmışam dünəndən. Fervod elədi rayona. Rayona da bugün, dünən də zəhv vurmuşam, bugün də zəhv vurmuşam ki, su ilə bağlı deyiblər, axşama suyunuzu veriləcək. Burada suyun görürsünüz də yəni. Çayın suyu quruyub. Heç kimdə baxmır şikayətə. Kimə də deysən, deyir, rayon da bilir, 12 gündən sonra deyirlər, su veriləcək. Heç kimdə suyu verilmir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.